son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zınqrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Rusiya Prezidenti Vladimir Putinin Azərbaycan Prezidenti İlham Əliyevlə telefon danışığı olub. Redaktor.az xəbər verir ki, bu barədə Kremlin mətbuat xidməti məlumat yayıb. Telefon danışığı zamanı Rusiyalı sülh məramlıların işi, Dağlıq Qarabağda humanitar yardım göstərilməsi və qarşılıqlı iqtisadi əlaqələr müzakirə olunub. Həmçinin Rusiya sülh məramlılarının Dağlıq Qarabağ bölgəsindəki iş üsulları və əhaliyə humanitar yardımın göstərilməsi üçün bundan sonraki addımlar nəzərdən keçirilib. Regionda qarşılıqlı iqtisadi əlaqələr və nəqliyyat kommunikasiya sisteminin bərpası məsələsi müzakirə olunub. Bundan əlavə, Putin İlham Əliyevlə Rusiyanın qurumlararası nümayəndə heyətinin Bakı səfərinin nəticələrini müzakirə edib. Kəlbəcər rayonuna Azərbaycana təhvil verməli olan Ermənistan ordusunun artıq son bölmələri bölgəni tərk edir. Redaktor.az xəbər verir ki, bu barədə RIA Novosti məlumat yayıb. Bölgəni tərk edən erməni dinç sakinləri kimi hərbçilər də təxribatlara əl atır. Belə ki, erməni hərbçilər özlərindən sonra istifadə edilməməsi üçün hərbi hissələri, yataxanaları və postları partladaraq məhv edir. Bütün bu proseslərə bölgəni tərk edən birləşmələrin komandanlığı tərəfindən nəzarət olunur. Azərbaycan xalq artisti, aktor Əjdər Qüdrətoğlu Həmidov vəfat edib. Redaktor.az xəbər verir ki, bu barədə Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının mətbuat xidmətinin rəhbəri Cavid Zeynalı məlumat verib. Qeyd edək ki, aktor bir neçə gün əvvəl xəstəxana yerləşdirilmişdir ki, o insultdan əziyyət çəkirdi. Əjdər Həmidov 28 sentyabr 1953-cü ildə Şabran rayonunun Aygünlü kəndində anadan olub. 1979-cu ildə Mirzağa Əliyev adına Azərbaycan Dövlət İncəsənət İnstitutunun Dram və Kino Aktorluğu fakültəsini bitirib. Təyinatla Sumqayıt Dövlət Musiqili Dram Teatrına göndərilən Əjdər Həmidov bu teatrın səhnəsində bir sıra maraqlı rollar oynayıb. Türkiyə Prezidenti Recep Tayyip Erdoğanla Rusiya Prezidenti Vladimir Putin arasında telefon söhbəti olub. Oxu24.com-un xəbərinə görə bu barədə Türkiyə Prezident Administrasiyasının İctimaiyyətlə Əlaqələr Şöbəsindən yayılan açıqlamada bildirilib. Liderlər Türkiyə-Rusiya arasında ticarət əlaqələrinin artırılması, Dağlıq Qarabağ və Suriya mövzuları başda olmaqla bir sıra regional məsələləri müzakirə ediblər. Lavrov İravana Paşinyan və Sarkisyandan kapitulyasiyanı şəxsən qəbul etmək üçün gəlmişdir. Oxu24.com Axaraza istinadla xəbər verir ki, bu iddia ilə Lragil.am saytı çıxış edib. Paralel olaraq Moskvada təbliğat səviyyəsində məsuliyyətin ermənilərin üzərinə atılması davam edir. Şəxsən Prezident Putin artıq bir neçə dəfə Ermənistanı qınayıb ki, onun Qarabağı tanımamasına görə o, Qarabağı Azərbaycan ərazisi sayır, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı isə buranı məsuliyyət zonası saymadığı üçün köməklik edə bilməyib. Qarabağ Prezidentinin müşaviri vəzifəsi tutan şəxs isə bəyan edir ki, Qarabağ beynəlxalq aləm tərəfindən tanınması Rusiyanın maraqlarına ziddir və ona qarşı sui-qəsddir. Böyük ehtimalla Moskva Türkiyə ilə birgə sentyabr müharibəsini planlayaraq reallaşdırıb ki, Lavrov planını həyata keçirsin deyə məqalədə iddia edilib. Sayt həmçinin Moskvanın bunun vasitəsilə Ermənistana Ankara ilə birbaşa dialoq başlatmaqdan başqa şans qoymadığını bildirib. Məqalədə qeyd edilir ki, son müharibədən sonra Ermənistan üçün kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı yoxdur. Noyabrın 25-i məşhur Asala terrorçusu 1-ci Qarabağ müharibəsi zamanı əsgərlərimiz tərəfindən məhv edilmiş Monte Melkulyanın təəssüf ki doğulan günüdür. Axar.az xəbər verir ki, cəmi bir neçə dəqiqədən sonra 25 noyabrda ordumuz ermənilərin fəxr etdiyi terrorçunun doğum günündə Kəlbəcər rayonuna daxil olacaq. İlahi ədalət hər zaman olduğu kimi bugün də haqqın yanında oldu və zəfər çaldı. Xatırladaq ki, 1993-cü ilin aprelində Monte Melkulyanın rəhbərliyi etdiyi dəstə Kəlbəcərə daxil olanda güya mülki azərbaycanlılara rayondan çıxmaları üçün 10 saat vaxt vermişdi. Onu da qeyd edək ki, İbad Hüseynov 1993-cü ildə Ağdam-Xocavənd istiqamətində terrorçu Monte Melkulyanı öldürərək onun başını kəsir. Thank you.
Prezident İlham Əliyev sosial müavinətlər haqqında qanuna təklif edilən dəyişiklikləri təsdiq edib. Oxu24.com xəbər verir ki, qanuna əsasən övladlığa götürülən uşağa görə hansı halda müavinətin təyin ediləcəyi müəyyənləşib. Belə ki, qanuna dəyişiklik layihəsi ilə övladlığa götürülən uşağa görə müavinət valideynlərini itirmiş və ya valideyn himayəsindən məhrum olmuş 3-18 yaş arası uşağı, o cümlədən 0-18 yaş arası sağlamlıq imkanları məhdud uşağı övladlığa götürən şəxsə 2021-ci il yanvarın 1-dən sonra övladlığa götürülən uşaq üçün uşağın övladlığa götürülməsi haqqında məhkəmənin qanunu qüvvəyə minmiş qətnaməsi təqdim edildikdə təyin olunacaq. Həmçinin dövlət qulluqçularına ömürlük müavinət, yaşa görə müavinət, 18 yaşından yuxarı əlilliyi olan şəxslərə əlilliyə görə müavinət, ailə başçısını itirməyə görə müavinət, müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilmiş bəzi kateqoriya şəxslərə kommunal, nəqliyyat və digər xidmətlərə görə müavinətlərdən birini almaq hüququ olan şəxslərin övladlığa götürülən uşağa, o cümlədən sağlamlıq imkanları məhdud 18 yaşınadək uşağa görə aylıq müavinət almaq hüququ yarandıqda həmin şəxslərə hər iki müavinət təyin ediləcək. Ermənistanda hökumət kabinetində kadr dəyişiklikləri ölkəni siyasi böhrandan çıxarmayacaq. Baş nazir Nikol Paşinyanın yol xəritəsi təqdim edərək 6 ay vaxt istəməsi vəziyyətin normallaşması demək deyil. İlk növbədə Rusiyanın bu ölkədə siyasi təsir edəcəkləri əvvəlki illərdən fərqli olaraq daha çox Paşinyana təsir etmək iqtidarındadır. Redaktor Nöqtas xəbər verir ki, bunu politolog Məhəmməd Əsədullahzadə deyib. Onun sözlərinə görə Qarabağ müharibəsində məğlubiyyət Paşinyanı Moskvadan asılı vəziyyətə gətirib. Paşinyan da 6 ay ərzində yenidən toparlanıb Moskvanın təsirindən çıxmağı planlayır. İndi ona əvvəlki illərdən fərqli olaraq daha da xalqın dəstəyi lazımdır. Amma 2 il ərzində ölkəni inkişaf etdirə bilməyən, ordunun dağılmasına gətirib çıxaran hakimiyyəti xalqın ona etimadını zəiflədib. Alternativlər də erməni cəmiyyəti üçün cəlbedici deyil. Sabiq Dövlət Təhlükəsizlik Komitəsinin sədri və Vətən Partiyasının sədri Artur Vanitsyan Paşinyana əsas rəqib olsa da, onun Kremlə əlaqələri ermənilərin ona böyük dəstək verməsini istisna edir. Çünki müharibədə Rusiya onları müdafiə etmədiyi üçün xalq ona etimad etmir. Politoloq qeyd edib ki, Qarabağda məğlubiyyət Ermənistanın siyasi sisteminə və vətəndaş cəmiyyətinə ciddi mənfi təsir edib. Ölkənin yenidən toparlanması və inkişafı Avropaya inteqrasiya kursu uzun illər mürəkkəb olaraq qalacaq. İlk növbədə Ermənistan cəmiyyəti yeni bir hakimiyyət dəyişməsinə hazır olsa da, bu yalnız çevriliş yolu ilə mümkündür. Rusiya sadəcə Qarabağla bağlı vəziyyəti və müqavilələrin bağlanmasını Paşinyanla həyata keçirmək üçün onun hakimiyyətdə qalmasına müəyyən dərəcədə razılaşıb. Ermənistan siyasi elitası cəmiyyəti Azərbaycan və Türkiyə ilə normal əlaqələrə malik bir sistemə keçsə, bu ölkə Rusiyanın forpostluğundan çıxa bilər. Baş nazir Nikol Paşinyan ölkəsini müharibədən sonrakı vəziyyətə hazırlayır və yeni bir siyasi mərhələyə keçməyi hədəfləyir. Bununla ölkəsində hakimiyyətini gücləndirmək və Rusiyanın təsirini zəiflətdirməkdir. Gələn il o yay aylarına kimi növbədən kənar parlament seçkilərinə gedib, qalib gələrək hakimiyyəti əlində saxlayıb, anti-Rusiya dalğasına keçə bilər. Amma Paşinyan bu təzyiqlərə duruş gətirə bilməsə, hakimiyyəti ilə vidalaşacaq. Ermənistanın hərbi polisi Dağlıq Qarabağdakı hərbi əməliyyatlarda iştirak edənləri onlara verilmiş silahları təhvil verməyə çağırıb. Yeni Sabah Nöqtas xəbər verir ki, bu barədə RIA Novosti məlumat yayıb. Erməni tərəfinin açıqlamasında bildirilib ki, sözü gedən şəxslər silahları könüllü təhvil verəcəkləri halda cinayət məsuliyyətinə cəlb olunmayacaqlar. Ermənistan hərbi polisinin sözü gedən açıqlaması bu ölkədə tuğyan edən acınacaqlı vəziyyəti və özbaşınalığı bir daha nümayiş etdirib. Belə ki, ordumuzun sarsıdıcı zərbələri nəticəsində pərən-pərən düşən erməni ordusu mərkəzləşmiş idarəetmədən tamamilə məhrum olub. Belə olan halda isə əskərlərin silahla təmin olunması məsələsində özbaşınalıq yaranıb. Açıqlamadan bəlli olur ki, erməni tərəfi yalnız səfərbərliyə cəlb olunan əskərlərin deyil, eyni zamanda yoldan ötən hər kəsin əlinə silah verərək cəbhəyə göndərməyə çalışıb. Dünya praktikasında səfərbərlik zamanı hərbçilərə verilən silahların dəqiq qeydiyyatı aparılır. Ermənistan tərəfinin bugün hərbçilərdən silahları könüllü təhvil verilməsini tələb etməsi isə bu ölkədə döyüş əməliyyatları zamanı yaranmış təşvişi, məğlubiyyət qorxusunu, həmçinin bunun nəticəsində hətta qeydiyyat işlərinin belə aparılmadığını göstərir. Bundan əlavə, Qarabağda döyüşməyə gələn ermənilərin kriminal məqsədlərlə də silahları gizlətməsi istisna edilmir.
Hələ cəbhədə gərgin döyüşlərin getdiyi vaxtda belə ermənilərin döyüş bölgəsindən Ermənistana çox sayda silahları gizli yolla daşıması faktı yerli mətbuatda işıqlandırılmışdır. Kriminal ünsürlərin bir zamanlar at oynatdığı Qarabağ ərazisi artıq ordumuz tərəfindən təmizləndiyi üçün bu cinayətkar dairələrin yeni məskəni elə Ermənistanın öz ərazisi olacaq. Bir zamanlar Ermənistan liderlerinin ceblerini doldurmak için göz yumduğu bu grupların Qarabağdan gizli getirilmiş silahları kime karşı istifadə edeceği ise bellidir. Bu gruplara Ermənistanın hərbi polisinin açıklamasında gösterildiği kimi Dağlıq Qarabağda vuruşan ve silahlarını təhvil vermeyen gizleden insanları da əlavə etsək, yaxın gelecekte bu ülkede sabitliğin bərqərar olmayacağını eminlikle demek olar.